vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. İki Sahil İnternet Televiziyasının efirində bizimlə həmsöhbət verilişinin növbəti buraxılışı ilə qarşınızdayıq. Bugün də mövzumuz var, mövzu ilə əlaqədar studiyamıza qonaq dəvət etmişik. Hər ikisini təqdim edəcəm, amma öncə nəzərinizə çatdıraq ki, verilişimizi ikisahil.tv saytından izləyirsiniz. Eyni zamanda YouTube-da və Instagram-da fəaliyyət göstərən səhifələrimiz mütəmadi olaraq sizlərin ixtiyarındadır. Verilişlərimizlə bağlı fotolar və linklər yerləşdirir, rəy bölməmiz isə sizlər üçün açıqdır. Bugünləri onlayn jurnalistikadan, onlayn mediadan danışacağıq. Bu termin, bu söz birləşməsi üçün artıq nə biz gələcəyə dair istinad etmirik, nə də keçmişdən danışırıq. Günümüzün reallığıdır, həyatımızın tərkibi ayrılmaz hissəsidir. Mövzu ilə bağlı suallarımızı isə Əməkdar Jurnalist Mətbuat Şurası İdarə Heyətinin üzvü Azər Həslə cavablandıracaq. Azər müəllim, xoş gəlmisiniz studiyamıza. İlk sizinlə müsahibəmizdir. Ümid edirik ki, xeyirli uğur olsun deyək və növbəti verilişlərimizdə sizi tez-tez görmək istəyərik, şadlıq görməkdə studiyamızda. Və Azər müəllim, onlayn media, onlayn jurnalistika dedik. İlk olaraq Azərbaycanda onlayn jurnalistikanın, onlayn medianın bugünkü vəziyyəti desəm, ağlınıza ilk nələr gələr, nələr sadalayarsınız? Mən həmişə hər yerdə deyirəm və bunu da tam məsuliyyətimlə deyirəm. Bugün Azərbaycanda onlayn jurnalistika, qlobal onlayn jurnalistika səviyyəsindən heç nə ilə geri qalmır. Yeni texnologiyalar tam olaraq tətbiq olunur. Ən yeni texnologiyalar Azərbaycana gətirilir, tətbiq olunur və jurnalistlərimiz də, xüsusən də yetişməkdə olan gənc nəsil əlindən gələni eləyir ki, beynəlxalq qlobal trendlərdən geri qalmaq. Yəni, bugün Azərbaycanın bizim hər birimizin üzünü ağarda biləcək onlayn jurnalistikası var. Üstəlik də bu jurnalistika sadəcə olaraq Azərbaycan dilli segment deyil və əlavə olaraq ingilis dili, rus dilində və təbiidir ki, başqa bizə gərəkli dillərdə də özünü göstərə bilir. Yəni, biz bugünləri tam sözün geniş anlamında tam onlayn jurnalistika haqqında danışa bilərik və heç kimdən də heç nəyimiz geri qalmır. Ümumiyyətlə, Azərbaycan üçün, ölkəmiz üçün xüsusi məqamlar var. Məlum məsələdir ki, müharibə şəraitində yaşayan bir ölkəyə hər bir xəbər bizim üçün mühüm əhəmiyyət kəsb edir. Dediniz ki, ən son texnoloji avadanlıqlara təsir edir bu jurnalistika. İstifadə edənlər, bu sahədə olan insanların savadlığı nə yerdədir? Savadlılıq əlbəttə bu nisbi anlayışdır. Çünki kimisi var həddən artıq savadlıdır, yəni yeni trendləri izləyə bilir, texnologiyaları mənimsəyə bilir. Elə insanlar da var ki, yeni gəliblər, yeni başlayıblar, yaxud da ki, lap köhnə bizim jurnalistlər var ki, onlar yeni texnologiyaları mənimsəyə bilmirlər. Bunlar normaldır. Ona görə normaldır ki, yəni hamı eyni səviyyədə ola bilməz. Bu qəbul ediləndir. Sadəcə olaraq sevindirici tərəfi ondan ibarətdir ki, birincisi, dövlət insanların bu texnologiyaları mənimsəməsi üçün bütün şəraiti, imkanları yaradır. Yəni, heç bir formada bu texnologiyalara əngəl yoxdur. İkinci bir tərəfdən isə Azərbaycanda jurnalistikada, xüsusən də onlayn jurnalistikada hədsiz bir rəqabət var. İnsanlar yarışma içindədir. Bizim jurnalistlərimiz sadəcə öz aralarında yarışmırlar. Həm də qlobal müstəvidə yarışırlar. Yəni, Azərbaycan jurnalistləri onlayn media müstəvisində qlobal səviyyədə yarışmalara qatılırlar. O mənada yox ki, yazı yazıb kiməsə göndərmiyor. Sadəcə olaraq o rəqabətə ürəklə girişirlər və təbiidir ki, bir çox məsələlərdə mən müşahidə edirəm, şəxsən özüm də indi az çox o əlaqələri geniş olan birisi kimi görürəm ki, bizim qlobal müstəviyə çıxara biləcəyimiz, onlarla jurnalistimiz də var, media qurumumuz da var və təbiidir ki, Azərbaycan dövləti də əlindən gələn eləyir ki, biz o səviyyəni qoruyub saxlaya bilək. Ənənəvi jurnalistikadan, onlayn jurnalistikanın, belə deyək, əsas onlayn jurnalistikanın ənənəvi jurnalistikaya nisbətən üstünlükləri deyəndə nələr ağlınıza gəlir ilk? Üstünlük deyəndə əlbəttə mən özüm yəni qəzet jurnalistikasından başlamışam jurnalistikaya və bir müddət də televiziyada da olmuşam, yəni jurnalistikası ilə məşğul olmuşam. Onlayn jurnalistikanın pionerlərindən sayılıram əslində Azərbaycanda. Niyə pioner deyirəm özümə? Çünki 1999-cu ildə hələ mən artıq ilk addımlarımı atmağa başlamışdım. Hansı ki, Azərbaycanda internet o qədər geniş deyildi. Ümumiyyətlə, insanlar internet saytları, qəzetlərin onlayn versiyası haqqında təsəvvürlərə az malik idilər. Yəni, geniş kütləyə bunu izah etmək olmurdu. Hətta elektron poçtu internet saytı kimi təqdim edən insanlar da var idi. Bugün bunu bəlkə də təbəssümlə qarşılayırıq. O dövr üçün normal bir şeydir. Yəni, deməyim odur ki, həmin dövrlərdə mən başlamışam və başlamışam o həm qəzet jurnalistikası, həm televiziya jurnalistikası, həm də onlayn jurnalistikanın birbaşa içində olan, eyni zamanda yeni texnologiyaları, durmadan mənimsəyən birisi kimi qiymətləndirə bilirəm. Müqayisə aparmaq imkanlarım var. Tutaq ki, mən Amerika Birləşmiş Ştatlarının, Avropanın ayrı-ayrı ölkələrinin, eləcə də Asiya ölkələrinin, Hindistan kimi, Koreya kimi, Tayland kimi ölkələrin onlayn mediası ilə hələ 2000-ci illərin əvvəllərində tanış olmuşam.
ki bizdə onda onlayn media yox idi. Və ona görə də mənim müqayisə etmək imkanlarım genişdir və sizin sualınıza qayıdaraq deyirəm ki, əlbəttə ki, ənənəvi jurnalistika, onlayn jurnalistika fərqi nədir? Fərqi odur ki, birincisi, informasiya daşıyıcısı dəyişib. Yəni, biz kağızın üzərinə çap eləyib oxucuya təqdim eləyirdiksə informasiyanı, artıq kağızın üzərinə dərc edib oxucuya çatdırma problemi yoxdur. Və bu da öz arxasınca nəyə gətirib? Operativlik, çevikliyi. Çünki biz bu yazını bugün yazırdıq, sabah səhər dərc olunurdu, satılırdı və s. Görün, nə qədər vaxtımız olurdu o yazı üzərində işləməyə. Amma indi elə deyil. İndi bir nömrəli problem nədir? Çeviklik. İnformasiya anındaca istifadəçiyə çatdırılmalıdır. Bax, onlayn jurnalistikanın əsas özəlliyi bundan ibarətdir. İkinci özəlliyi isə onlayn jurnalistikada yer və vaxt məhdudiyyətinin olmamasıdır. Tutaq ki, siz bir 16 səhifəli, 24 səhifəli qəzet çap eləyirsiniz, bəllidir ki, 24 səhifəli yazı yazacaqsınız. Amma onlayn jurnalistikada bu yoxdur. İstədiyiniz qədər yazın, istədiyiniz qədər şəkil paylaşın, video paylaşın. Bunlar var. Təbiidir ki, burada bir də informasiya təhlükəsizliyi problemidir. Ki, əvvəllər tutaq ki, o qəzet zamanında Amerika qəzeti gəlib burada rahat paylaşıla bilməzdi. Yaxud da Ermənistanın tutaq ki, təcavüzkar qəzetləri gəlib burada paylaşıla bilməzdi. Amma bugün bir Azərbaycanlı Bakıda oturub, nə bilim, haradasa mənim dədəli kəndimdə oturub, Ermənistanın istənilən qəzetini oxuya bilir. O da bizi yanılta bilər. Bax, bu problem var, informasiya təhlükəsizliyi problemi. Biz də çalışırıq ki, həm media təmsilçiləri olaraq, həm də dövlətimizlə əl-ələ o problemlərin üstündən gələk. Təşəkkür edirəm ətraflı cavabınız üçün və qeyd elədiniz ki, sizin müqayisə aparmaq imkanınız var. Biz elə buna belə deyək, bələd olduğumuz üçün sizi mövzulara qədər çağırdıq, dəvət etdik bu günləri. Dünya praktikasına toxundunuz, bir neçə ölkənin adını çəkdiniz. Mütləq ki, bu sahədə inkişaf olduğu qədər çatışmayan cəhətlər də vardır. Məsələn, bugünkü müasir dövrümüzdə bu sahədə çatışmayan cəhətlər desəm, nələri sadalayarsınız? Hindustan Times qəzeti Dehli şəhərində böyük bir onların deməli redaksiyası var, yəni binası filanı. Təbii ki, tək orada deyil, yəni bütün Hindistan boyu və xaricdə müxbir məntəqələri və s. ilə mən xahiş eləmişdim onlara Dehliyə səfərimdə ki, göstərsinlər onlar bu internetlə necə işləyirlər. Onda bizim alışdığımız onlayn media demirdilər, sadəcə qəzetin internet versiyası idi. Qəzetdə nə çap olunursa, o da internet. Və siz təsəvvür edin ki, 2001-ci ildə Hindustan Times qəzetində birincisi, mənə o mühiti göstərdilər, 20 nəfər işçi yalnız saytla məşğul olurdu. 20 nəfər. Üstə gəl, mən onlardan rəqəmləri soruşdum. Dedilər ki, bir ayda 20 milyon ziyarətçi bizim saytımızı oxuyur. 20 milyon, nə deməkdir? O Hindustan Times sözü 1 milyon tirajla çıxırdı qəzet. 20 milyon o dövr üçün fantastik rəqəmdir. Bugün əslinə qalanda 20 milyon ziyarətçi bir saytı da izləyir bir gündə yaxud nə. Amma o dövr üçün fantastik rəqəm. Yəni deməyim odur ki, o mühit, o dövr və o inkişaf bizdə isə sıfır. Və zaman keçdi, nə baş verdi? Azərbaycan o sıfır nöqtəsindən çox sürətlə aralanmağa başladı, irəliyə doğru. Və Azərbaycanda bəlli bir dönəmdən sonra, xüsusən də dövlətin medianın qarşısındakı bütün əngəlləri yox etməsindən sonra elə bir şərait yarandı ki, bugün Azərbaycanın istənilən onlayn media nümunəsi, bayaq dediyim kimi, qlobal səviyyədə qəbul olunur, tanınır, bilinir, yaxud da ki, təbiidir orada dil bariyeri və s. məsələləri nəzərə almalı. Amma bizim bugün şikayətlənmək üçün heç bir haqqımız, səbəb yoxdur. Niyə yoxdur? Çünki biz ənənəvi mediada etik məsələləri ciddi qoruya bilirdik. Dil problemi vardı. Onu qoruya bilirdik. Dil məsələsində çox həssas idi. Amma onlayn mediada bu problemlərin üstündən gəlmək çətindir. Niyə çətindir? Çünki ortalıqda bir sərbəstlik var, azadlıq var və hər kəs gəlib bura özünü ifadə etməyə çalışır. Çalışdığına görə də problemlər çoxdur. Ona görə də son illərdə mən nə müşahidə edirəm? Jurnalistikamızda keyfiyyət dəyişikliyi baş verir, onlayn jurnalistikada. Artıq 5 il, 10 il bundan qabaqki kimi boşuna yarışmadan söhbət getmir, keyfiyyətli etik jurnalistika nümunəsi ilə önə çıxmaqdan söhbət gedir. Yəni, peşəkarlar önə çıxmağa başlayıblar. Bu da mənə elə gəlir ki, bizim ənənəvi mediadakı o problemlərin, problem deməyək ki, ənənəvi mediadakı oturuşmuş qaydaların artıq onlayn mediaya daşınması kimi başa düşülə bilər ki, məsuliyyət dövrü yetişib,
etik jurnalistika artıq üstünlük təşkil etməkdədir və keyfiyyətli jurnalistika önə çıxmalıdır. Azər müəllim, qeyd elədiniz ki, çatışmayan cəhətlər və əsaslı olmasa da problemlər də müəyyən qədər hər halda var. Ümumiyyətlə bilmək istəyirdik, onlayn jurnalistikada bax, o yarada biləcək problemlərin aradan qaldırılması istiqamətində qanunla işləmə mexanizmləri hansı səviyyədədir? Azərbaycan dövləti ümumiyyətlə bir dövlət olaraq dünya ölkələri arasında bir şey ilə seçilir. Burada vətəndaş özünü idarəsinə geniş imkan tanınır. Yəni, dövlət deyir ki, mən sizin üçün şərait yaradıram, azadlıqları təmin edirəm, istər biznes sahəsində, istər jurnalistikada, istənilən sahədə. Siz də gedin, özünüz özünüzü idarə edin ki, mən dövlət olaraq qarışmalı olmayım. Və belə bir şərait bəzi o sui istifadəçilərə imkan yaradır ki, onlar da xüsusən də onlayn jurnalistikadan su istifadə edirlər. Dövləti məcbur edirlər ki, müdaxilə eləsin. Sərt qanunlar deməli, ortaya çıxarsın. Bu adamları cəzalandırsın. Biz də o, həmin adamlara həmişə çağırışlar edirik ki, baxın, dövlətin səbri bir yerə qədərdir. Niyə? Ona görə ki, siz su istifadə etdikcə vətəndaş narazılığı artacaq, vətəndaş sizin üzərinizə gələcək, haqqını tələb etməyə, yəni böhtan atırsınız, şantaj eləyirsiniz, qara yaxırsınız və s. Və təbiidir ki, vətəndaş burada özü gəlib sizi cəzalandıra bilməz. Dövlət vəziyyəti görüncə qanun çıxaracaq və sizə qarşı tədbir görməli olacaq. Bu, əsas problemdir bugünlər. Biz də deyirik ki, normal onlayn jurnalistikanın ayaqda dura bilməsi üçün o qara qüvvələr kənara çəkilməlidir. Onlara qarşı tədbirlər görülməlidir. Və Mətbuat Şurasında dəfələrlə müzakirələrimiz olub, təkliflər vermişik ki, dövlət sərt addımlar atsın. Baxın, biz bunu istəyirik. Halbuki, mətbuatın tənzimlənməsi ilə Mətbuat Şurası məşğul olur. Biz buna məcbur oluruq. Niyə? Çünki o qara-qura adamlar, qara-qura qüvvələr mətbuata doluşublar, azadlıqlardan su istifadə edirlər və vətəndaşlarımızı, insanlarımızı narahat edirlər. Eyni zamanda jurnalistikanı gözdən salırlar. Nə etməliyik? Əlbəttə ki, dövlətin gücünə sığınmalıyıq. Aydındır. Və bu neçə vaxtdır ki, əslində müzakirəli bir məsələ kimi yadaşda qalır. Sizin də fikriniz maraqlıdır. Sosial şəbəkələr necə? Onlayn jurnalistika adlandırmaq olar mı, olmaz mı? Sosial şəbəkə jurnalistika deyil. Əgər bir şey hamı üçün əl çatan və açıqdırsa, hamı özünü istədiyi kimi orada ifadə edə bilirsə, bu jurnalistika deyil. Bu sadəcə olaraq özünü ifadə platformasıdır. Konkret Facebook-dan danışa bilər. Instagram, yəni mən də bilirsiniz, aktiv istifadəçi. Yəni, orada insanlar sadəcə özlərini ifadə etmək istəyirlər. Bu jurnalistika deyil ki. Jurnalistika sadəcə özünü ifadə deyil axı. Jurnalistika konkret qayda və qanunlar çərçivəsində özünü ifadədir. Bu nə deməkdir? Etik çərçivəsi var jurnalistikanın. Qanunlar çərçivəsi var. Normalar çərçivəsi var. Bunlardan kənara çıxdınsa, jurnalist deyilsən. Sosial mediada insanlar böyük hesabla bunlardan kənar formada özlərini ifadə edirlər. Ona görə də o jurnalistika deyil. Jurnalistika konkret olaraq bu sahə ilə məşğul olan insanların məşğuliyyətidir və dediyim kimi jurnalist etikası qanunlar və qaydalar çərçivəsində fəaliyyətdir. Bundan kənarda göstərilən, istənilən özünü ifadə fəaliyyəti jurnalistika deyil. Azər müəllim, necə seçəcəyik hansı onlayn jurnalistika növündən xəbər, hansı xəbərə daha çox inanmamız lazım olduğunu necə seçəcəyik? Vətəndaşların üzərinə hansı vəzifələr düşür ki, yalan xəbərə inanmasınlar, uymasınlar, daima doğruluğunu axtarsınlar? Siz sosial mediada yəqin ki, hər gün onlarla, yüzlərlə bəlkə də bir cümləlik, beş cümləlik, on cümləlik xəbər oxuyursunuz, yaxud ifadə fikir oxuyursunuz. Təbiidir ki, bəlli bir dönəm keçdikdən sonra sizin artıq güvənə biləcəyiniz mənbələr formalaşır. Yəni şəxslər, tutaq ki. O adamlar, bilirsiniz ki, bu filan kəs yazıbsa bu cümləni, bu elə-belə yazmır. Bu məlumatlı adamdır, informasiyası var, bilir nə yazır, sözünün ağasıdır, üstə gəl məsuliyyətini hiss eləyən birisidir. Təbii ki, belə olanda artıq seçməyə başlayırsınız. Mən bugün də bir status yazmışdım. Bizim onlayn media, onlayn şəbəkələrdə, daha doğrusu sosial şəbəkələrdə də bir keyfiyyət dəyişikliyi baş verir. Bax, mənim yadımdadır, 5 il, 6 il, 7 il, 8 il bundan qabaq bizim işimiz nə idi? Sosial mediada. Onunla, bununla mübahisə etmək. Özü də bu mübahisələr bəzən həddini aşırdı, söyüşlər, ədəbsiz ifadələr və s. Amma bugün onlar kütləvi deyil. Tək tük adamlara rast gələrsiniz ki, özünü söyüşlə ədəbsiz ifadə etsin.
nəzakət qaydalarına uymağa başlayıblar. Niyə? Çünki adamlar artıq öyrəşirlər. Yeni texnologiyanı mənimsəyirlər və onun funksiyalarını və vəzifələrini özləri üçün aydınlaşdıra biliblər. Yəni, bilirlər ki, burada tutaq ki, sizinlə mübahisəni söhüş müstəvisində daşısalar, əlaqə kəsiləcək, müzakirə bitəcək. Bax, bu cür bir hadisə var. Siz indi deyirsiniz ki, mən necə müəyyənliyim ki, bu buna güvənmək olar, buna olmaz. Təbiidir ki, özünü ifadə edən hər kəsə güvənmək olmaz. Adamı tanımırsınızsa, bələd deyilsinizsə, tanışlığınız yoxdursa, təbii ki, ona şübhəli yanaşacaqsınız. Mən həmişə deyirəm, istənilən informasiyaya şübhəli yanaşmaq lazımdır. Ta ki, həmin informasiyanı bir neçə mənbədən, necə bizim jurnalistikada tələb olunur, təsdiqlənənə qədər. Yəni, bunu təsdiqləmədikcə təbii ki, şübhəli yanaşacaqsınız. Aydına təşəkkür edirəm və ümumiyyətlə, bu sahədə qarşımızda duracaq, gələcək üçün qarşımızda duracaq əsas planlar nədən ibarətdir? Keyfiyyət. Mən bayaq da dedim, yəni jurnalistikanın keyfiyyətinin yüksəldilməsi. Keyfiyyət yarışına girməliyik və eyni zamanda etik jurnalistika prinsip və tələblərinə uyğun jurnalistika formalaşdırmalıyıq. Yəni, bu onlayn jurnalistikadır. Bəzən var, həmkarlarımız var, çox populyar saytların rəhbərləri, sahibləri. Biz onlarla söhbət edirik, deyirik, məsələn, Azərbaycan dilinə niyə bu qədər biganə yanaşırsınız? Tutaq ki, orfoqrafiya qaydaları, dilin ümumiyyətlə ifadə imkanlarını niyə bu qədər pis günə qoyursun? Deyir ki, bizim üçün önəmli deyil, önəmli olan informasiyanın daha tez çatdırılmasıdır. Deyirəm, tamam, siz informasiyanı bu yolla daha tez çatdırırsınız, amma bəlli bir dönəmdən sonra sizin bu üslubunuz oturuşacaq. Yeni yetişməkdə olan insanlar o üslubu mənimsəyəcək və bizim ana dilimiz zərər görmüş olacaq. Bu kimə lazımdır? Təbii ki, bizə lazım deyil. Bizi istəməyənlərə lazımdır. Ona görə də mən həmişə çağırış eləyirəm, təklif də eləyirəm ki, gəlin keyfiyyətli jurnalistika yarışması aparaq. Rəqabətdə biz dilin imkanlarından istifadə, çeviklik, yeni texnologiyalardan istifadə məsələlərində, bəli, gəlin rəqabət aparaq. Eyni zamanda mən hər kəsə hər zaman etdiyim bir çağırış var. Bugün istər televiziya olsun, istər radio olsun, istər adi bizim alışdığımız qəzetlər olsun. Sosial mediaya inteqrasiya olunmamış heç bir media ayaqda dura bilməyəcək. Bunsuz mümkün deyil. Sağlığınız xüsusiyyətlərə əməl etmək bu sahədə olan insan üçün də mənimlə gəlir ki, o qədər də çətin olmamalıdır hər halda. Çətin deyil. Mənim, məsələn, şəxsi saytım var. Tutaq ki, orada avtomatik inteqrasiya imkanlarından istifadə eləmişəm. Tutaq ki, bir yazı yazıram, saytıma qoyuram, avtomatik gedir, sosial mediada paylaşılır. Daha mənim nəyisə düyməyə basım, yayım, götürüm, belə şeylər etməyəmə ehtiyacım. Yəni, imkanlar var, onu sadəcə mənimsəmək lazımdır. Bəli. Təşəkkür edirik, Azər müəllim. Dəyərli vaxtınızdan ayırdınız, gəldiniz, suallarımızı ətraflı cavablandırdınız. Minnətdar müsahibə üçün. Mən təşəkkür edirəm, sağ olun. Belə, hörmətli tamaşaçılar, siz iki sahil internet televiziyasının efirində bizimlə həmsöhbət verilişini izlədiniz. Bugünkü mövzumuzla bağlı suallarımızı isə bir daha nəzərinizə çatdıraq ki, Əməkdar Jurnalist Mətbuat Şurası İdarə Heyətinin üzvü Azər Həsrət cavablandırdı. Bir daha qonağımıza təşəkkür edirik. Hörmətli tamaşaçılar, bizimlə həmsöhbət verilişinin növbəti buraxılışında yenidən sizinlə görüşəcəyik. Bugünlük isə diqqətiniz üçün təşəkkür edirik. Salamat qalın.